Bu gecə bax belə xəlvətdə oturaq, çəkəcək xəlvət hamımızı. Eləmisən, bəli, bağışladım. Tək etiraf elə, bəli denən, denən eləmişəm, günah eləmişəm. Peyğəmbərin vəd elədiyi həmin gecədir. Dünyanın ən günahkar adamı kimi bu gecə gedək Allahın qapısına. Çox-çox istəyirəm, günahların içində batsın, şərab içən olsun, nə bilim mən qumar oynayan olsun, nə günahlar desən təsəvvür elə onu eləyib, elə bil bir saat qabaq tövbə eləyib necə gedər Allahın qapısına. Sən mən də 18 gün oruç tutanlar da belə getsin. Deməsinlər orucla gəlmişəm. Deməsinlər neçə ilin namazını gətirmişəm. Desin ki, heç nə. Çalışdım, nəsə eləyim, heç nə eləyənmədim yenə. Mən nə qədər dəridən, qabıqdan çıxıram, görürəm ki, heç nə eləyəm. Musa əleyhissalam gözəl dedi Allaha. Dedi, elə bir şey gətirmişəm sənin qapı var ki, səndə yox. Mənim qədalıq boğçamda bir şey var ki, o sənin Allahlıq xəzinəndə yoxdur. O nədir? O boğçadan mən ehtiyac çıxardıram. Ehtiyac, ümid, göz yaşları, sınıq ürək.